Şirinler. Selam dostlar, bütün neyimiz? Şirinler oynuyor. Demel iki figür seçti. Şirinler. Ben Yenum. Ben de Nukuyum. Unicorn. Tamam. Unicorn ne düşünürüm? Ya ben tüm eliyeceğim aşkımı. Yahya, qara. Yaxşı. Yahya, qara ve ağ rəngləri saxlayırsan benim üçün. Ağ, qara, qırmızı sənə çox az lazım olacaq. O bəsindir dil üçün. İfsi, bunu da ver mənə. Bunu saxla. Tamam. İndi əvvəlcə unicorn üçün bizə bənövşəy unicornun da bədəni ağ. Bu nə bunu eləyək? Ağ rəng ikimizə də lazımdır. Biraz ağ götürək. Benimdə ağ azdır. Bunu saxlayaq bəsdir. Bu unicornun bədən hissəsi olsun. Hanı darıb ırkın. Ama hazırlasın əvvəlcə. Bir dənə də ayaq eləyəm. Tamam. Qapı. Bir də bu yazımdır bizə, hə? Sən eləyə bilərsən bunu. Yaxşı. Bunu o zaman başqa şey düzədirəm. Yaxşı. Qıran öncümüz çox deyil. Eybi yox. Unicornu bəlkə çəhraydan eləyək. Hə. Ama bu geçə deyək. Ama boynuzu nəyə boynuzu nə demək? Boynuzun sarı, kızılın əvəzində bunu eləyərik. Sarıdan, eyb yox. Bir şey hazırlayarıq. Bir də bunu iki nəncə eləyərsən. Tamam. Üç dənə nəncə eləyərsən. Bunlar alınacaq. Bunu... Çox balaca unicorn hazırlaya biləcəm. Onu. Çox balaca. Ağ da eləyəm. Yaxşı. Mən hələ ki, Yenovum. Yenov demə aşkım. Venom. Venom? Hmm. Mavisini eləyəydi ana. Yaxşı, nə istəyirsən sən deyə? Mavi. Bax, orada mavi var. Ama. Deyə mavi. Əslində mavi deyil, onu niyə elə eləyiblər bilmirəm. Mavi də olurdu, mən tevz orada görmüşəm. Elə bilmədim. Heç nə olmaz. İndi başladım mən. Özümə Yenovum. Yenovum. Bu da bu. Sən. Yenovum mən dilin uzun yana. Çox uzun. Yana əldəmi, nur əldəmi aşkım. Mən dili çox uzun deyə, biraz uzun eləyəcəm mən. Bunu da af. Hələ lazım deyil. Mən istəyəndə anıya verərsin. Yaxşı, rəyim. Yaxşı, qot eləyir. Bilmirəm, nəsə eləyir. Yenə onun dilin eləyirəm, uzun. Hə, əla. Elə onu saxla, rəyəz anıya. Başlayacağım sanki. Abi, başlayın. Yaşqın. Yanını. Bu da ayaqları. Mənə də düzəltdim. Yaxşı da. Boydur, bir şey aldım. Hələ yumuşaqdır ya plastilin. Bərkiyəndə elə qoyarıq ki, bərkisin. Yadında da bir dəfə də mənə dinozavr düzəltmişdim. Hmm. Divanda. Neçə vaxtda plastilinlə oynamırıq. Ana, bu da sən qastan. Hmm. Bu da sən qastan. Boşluq olsun. Hı. Yaxşı. Boşluq çox. Ana, ki də mənə düzəltsən. Nə? Pambuk şeker. Pambuk şeker. Pambuk. Maraqlı şey tapmışam. Nə tapmışam? Bəlkə deyirəm ev eləyək, olma eləyək. Mən özüm olma eləyəcəm. Aşmasa yaxşı olar. Hələ ki belə qalsın gedək. Əndi özümə mən özümə banan eləyəcəm. Tamam. Biraz. İndi çalmış var çünki. Yaxşı. İndi unicornun saçını hazırlayacağam bu formada. Sarı rəng. Məndə. Bir dənə çəhraydan. Bu da bunun buğunuzu. Bura qoyaq. Bir dənə mavi rəng. Bilirsiniz ki, saçları rəngbərəngdir. Vay, açdı yenə. Ürəyə gedir, hələ soymayın. Nəfər qoyaq bunu ki? Uzandır da. O, sancağı ver, Yahya. Yox, yox, deyə ömrüm onu. Ayrıca, ona bir tər sökək, qurusun bunun üstündə, bəni görək. Bəlkə isə çox yumuşatmışam. Belə qoyaq, dayansın. Aha, aşmasın. Əla. Hələ ki dayansın, quruyandan sonra keçək. Dostlarım, baxın, qan kürəmiz var. Bunu saxlayıb mən sındırmışam. Əla. Çox gözəl iş görmüşsən, ömrüm. Baxın, dostlar, yağdı qar. Mən görəm, nə onu? Amma bu yazılır. Lazımdır. O, anaya öz üçün eləyib, ürəyim, bura qoyuram axı. Bir dənə yaşıldan verir, yəhəyim. Ne istəyirsən ki? Unicorn saçı rəng verən yol raxın onu. Saçlarını eləyəcəm. Ne istəyirsən? Hı? Nə? Yox, bəs. Bunları indi bir dəfə birləşdirək quyruğu üçün. Ona bir lazımdır. Yox, hələ ki ömrüm. Onu biraz öndürəm. Bunun
buraya koyacağım bunu. Çok sağ ol, icazə koyduğun için. Al, bunu buraya koyacağım. Bu formada. Bunu da kastıya. Bunu buraya koyacağım. Ben, ben, ben. Ne kadar şey dedin? Ben kut söyleyeceğim, kut. Kut. Yok. Ama yerden kut tapışamayın. Bugün? He, bugün tapışam, yeri kozmuşum, kozmuşum. Yerçek taş kaldırmışım, bir de gördüm kurt çıktı. Ne boydu kuzu kurt vardı. Ben de tapıştım, bir açtım açtım. Ve ben açmadım. He. Baktım gördüm ki kurt var. Baktım gördüm, kurt çıktı. He. Elimizi aldık sonra. He. Kurt elimi alanda gıdıktı ya. Adam gıdıklıyır da. O çok gıdıklı. İşte sen kafadan ne şey yiyeyim. Yaxşı, dostlarım, yaxşı. Size bir şey düzeltəcəm. Bir dənə. Bayılmıyorsun. Alma bak. Baxın. Alma. Ana alma bak. Alma. Ben de almalıyam. Sağ alma. Ya hemen de sağ almalıyam. Resmi oyunculuyum. Dostlarım, baxın. Bu bir neye oxşadı? Badim can oxşadı ama. Nedir bu? Alma. Alma değil. Alma. İstəyirsiniz yiyin. Badımcana oxşuyuram, alma görmüyorum. Badımcana oxşuyuram, alma kırmızıdır. Deyə almam. Al geçekdir. Əmə də alma elə də. Qaqa eləyə bilir də, qoy sən üçün eləsin. Yoxsa deliyim. Yalnız nəsə eləyəm. Eləyirsin. Deyə. Nə kırmızı məncə belə bilərsiniz. Qut şəlik. Abnəm də çöçəbirəm. Götür. Nəsə eləyəm. Eləsənə qurban, nəsə eləyirsin. Karıştıra bilərsin. Karıştırmasın. Çok az hissedi, ev yok. Onu karıştırsın da. Evet, onu karıştırma. Ama da karıştırma. O ikisini icazı verdim. Bilsen ki, onu hoşlayır karıştırmağı. He. Çünkü, neyse eləməz deyim. Eləyə, sənə qurban olun. Ama karıştırırsan, nəncilərimiz yok olur. He. Bir daha nəncimiz kalır, sonra onun üstünde dava çıxır. Bunlar karşısından. He, yaxşı. Yaxşı, yaxşı olmaz. Dava çıxır sana. Dalaşmayın, dalaşmayın. Sonra ben de deyirəm. Bax, ben cüqüşa elədim, cüqüşa. Cüqüşağıdır. Bu da unikorunu saçını eləyəcək. Cüqüşa eləmədim. Bunu qoydum ki saçına, bu da qalsın saçı üçün. Birazdan unikorun biraz buzlasın, gətirim. Yahya, ben onu başlayaq. Hə. Bir de buyurun. Ya, ona ver. Ver. Hebe görmürüm. Qara rəngi verəndə. Bunu qoyun. Ver, ver, ver. Görün necə alınacaq bizim. Bunu biraz verdi mənə, oradan biraz. İndi Nurşun da alması burada. Görünce olacak bir an. Ya bir de onun için bundan. Ya hep bıçağı bir an ya. Bıçağı mı ver ama? Ben. Buyur buyur. Ben de yaşlarla çıkıyordum diye biraz. Biz. Götür. Belediyeyi. Hep çıkardık. Bunu belediye ben onun göre ayakta dayanacak yoksa üreye gidecek. Gitmedi. Ama biraz da ben de kara verebilirsem ben hatırlamam. Bir çıkana biraz. Ana, ana bir çıkana dedim. Ana bunu düzeltsin. Ana da bunu. Ezme, yaxşı başla. Yaşıl alma eləyirəm də. Ha, ne güzel. Biraz da eləyin. Bir dənə sarı alma eləyəsən. Hə, al, bu götür. Sarı alma. Sarı alma da olur da. Hə, yanıma düşdü. Evinin çiçəyi. Başqa ona lazım deyə düzəldirsən, buradan götürürsən. Heç də məsələn çıxında. O da yanımın başı dayan görə ürəyim. Mən də onu versəm. Hı, yaxşı. Gəlin dostlarım, baxın indi portaldan çıxacağam. Portaldan çıxdım. Bay bay, nə gözəl. Portaldan çıxdım. Çıxın, mən də. Portaldaydım. Bir də mən də. Hə, acatı. Anam Nurşun almasına bak. Ay, nə gözəl. Mən cüqüşəmə baxın, dostlar. Ama ver də onun bir. Biraz yekə alma elədim, anam. Ama biraz plastin əyilir, istədiyim formanı verədim. Ama də onun bir vədə. Bu nədir, yenə oldu. Aşırası yaranmış. Elə bilmirəm də, ürəyim. Çünki, məsələn, istəyirəm buradan forma verin bədənlə. Bu ürəyə gedir. Mən də. Mən eləyir. Kepan da hazır ya, ən gözəli. Ana, bak belə. Küsür də sənlə. Mən eləyir. Küsür. Baya panda tabası. Hani panda ya? Panda da ya. Bir de mən də sən düşüb cibi düzədəm. Həh. Biz də sərdən götürək. Hani? Biz də sərdən götürək. Mən çox da sərdən götürə bilərəm. Mən istəyirsən götür. Karıştırırsan yani. Ben yaşım alma. Gel ne kadar alma. Ben mumun götürüyorum. Mumun.
onu vereceğim. Anacan ne kişi oldu biraz? Aa, ne güzeldi Yahya. Birini de sarı hazır yersen çok hoşum geldi benim. Yahya buna bak. Anacan ne kişi oldu? Yahya buna bak. Kaldıktan çok kişiydi. Gördüm. Ya. Ana bak şimdi başka ne önceleyeceğim? He. Yeni renge mele gelir de renk. Ama ha, bu bizim pandanın başı. Nerede verdin akta yedin? Yaşı veririm de. Aha. Ana mavi ile sarını yaşıl eləyir. Geri dəyişinəncə oldu ana. Hı? Dəyişinəncə. Yaxşı. Bunu bir də əl dəymə qutar. Bu nədir? Pandadır. Hı. Qışaq. Hər çox şeydir. Mən də indi başqa şeydir. Yenə onu eləyə bilsən eləyəcəyəm. Bunu düzəldirəm. Eləyərsən, bir tən eləyərsən. Yaxşı, elə də olsa elə də. Yaxşı, çalışalım. Nikonun hanı? Qoydum xadi Nika soysun. Çox əyildi, saçları dayanmırdı, ayaqları aşırdı. Belə eləyirdi. Ana! Ana bax belə eləyirdi. Ana bax belə eləyir. Tamam da. Ana. Bu da. Yenə onun dili. Ana bax dili. Hmm. Deyon pandan dili. Ve ana dili. Yenə onun dilini oxşadı ya. Yenə onun dili olsun bu ana. Çox qəşəngdir. Qoyuram bura. Düzədək. Almalarım. Ablananı. Bir çıxılı ağ saxlamışam özümü. Dəqiqədə istəyirsən ürəyi yemək lazımdır. Ablananı. Yaxşı da, yaxşı verərəm. Ağla ki lazım olacaq bizim. Hmm. Deyimlər. Mən onu nə yeyəcəm? Çünki qara rəng az deyil. Biz yenə buna tərə eləyəcəyik. Hım, çəkisi deyil. Yəni mən onu nə yeməyim, mumun. Baxın dostlarım, gör, biri yaşlanma, ana biraz böyük oldu. Sələn dostum, bax, məncədə çıxqılı. Və bizim pandamız da hələ ki, ama. Şirin panda. Sənə də yaşıl düzədən bir dənə. Hələ sos deyəm. Yaxşı. İç istəyəm. Yaxşı. Biraz qoronan ki, verə bilərsən ana. Mən də əliyəm. Dəyəm bir dənə, bunu qutarım mı? Qalmadı ki, qoronan. Hmm. Panda elədim, sənə şirin. Qoronan ki, yazım idi. Dəyəm, görüm, rəyə. Koronanç verdi. Bunun da şey. Bunun başka. Götür ya. Götür rey. Bir işte kıra. Al alma. Yok istemem. Al alma. Koydum bura. Ha. Ama özümün alması böyle oldu bak. Gönlü kişi. Çok kişiydi. Ama. Ama. Ben mi ama? Ama anlaşa bana elədi. Bunu da hazır idi. Çok da güzel. Tart da bu tart. Bak. Almanya'da tort oldu Rehim. Tamam. Tort okşa diye. Hmm. Yani bir de. Ad günümüzü oku ya. Mənim ad günüm bana çizim kalıp. Ama da onun bir de. Ha? Bede. Say baxa. Neçəyə qədər? Hmm. Neçə gün kalıp hesablayaq? 5 gün. Hmm, yox, 30 da yox. 50 gün. 21, 9, 3, 12, 42. Ana. 42 gün. Hmm. Sonra mı da qalır? 41 olacaq, 40 alacaq, 30 olacaq. Yox, 40'dan sonra ne gəlir? Geri sayandı. 41. Gəlmədi. Sonra ne gəlir? 30. Bu ne gəlir? Yaxşı, gəlir. Ne gəlir? Onu sayırsan sən. Bunu verəm, ana. Götür, yaxşı, götür. O düzdür. 30, 20, axırda da 10. 10 onu sayıram da. Hə, bildim aşkım. Yəhə, bunu məvə də yeçənə. Rəqimdən qıraq. Mən yazım da o yeçə. Mən sevdiyəm. İndi sarı alma da yeçəm. Başqa nəncə alma olur? Hə? Hə. Yaşıl sarı elədin? Hə, sarı eləyirəm indi. Mən üç də olur başqa. Eləyim. Məsələn. Ona biraz da qaranınc ver də. Ona biraz da qaranınc verə bilərsən. Qara rəng demək olar ki, azalıb götür. Və burada nə varsa, biraz qarışdırım. Mən də qarışdırım. Qara biraz bal. Hərəzə biraz verir misin? Buyurun. Mamazı biraz da verdi orada. Qutar deyir mi? Pantan gözünə deyirsən ama. Eş, onu verdi ben. Ya. Başlayayım. Onu da bunu verirsin. Onu vermədin. Dayan verim size qara, dayanın. Gözlüyün şirinler. Ver onu. Götürdüm. Ana ver. Verdim. Ne çıkıyorsun? Biraz yeşil verdin. Ama da ver de. Ne de iç verdi bir de.
Qutarı rüji. Yeşil. Bitti. Bir dənə mənə qırmızı rəng verin. Panda. Yaşma verəm. Ya götürdüm buradan rəyi. Başlama sən rəyi. Bax. Ama buradan sən verdin. Çox buradan sağ ol. Sən götürdün. Pandamız gülür. Pandamız gülür. Şirin panda. Ama da bir de panda. Kalsın biraz soysun. Ama da panda. Dostlar bir de panda. İkimizin de farkı yoktu. Gidim sen unicorn'u da getirin diyorum soyup donu. Donu. Yaxşı bu yumuşak mı? Plastilinin yakın formasından. O kadar da yumuşak değil ya. Nunu. Yine ayakları bayağıdan oraya koymuşam. Köməkli güclə dayanır. Qoyuludur. Hə, buynuzun da hazır ya. Hə, bir də bu yapışdım da. Yox, yox, ona yapışdırma. Neysən ürəyə? Buynuzu budur. Saralmıdır. Almalarım bu boyunca. Çok sarı eliyim, çok. Bir tane de qara. Mənə balaca qara rəng ver Yahya. Çok az. Bir tane unicorna balaca göz koyurum. Al. Ama da bir de iki tane lazım. Ama da ver de bir de. Ama qara ver de bir de. Hazır isen onu. Ama. Almanın qulpunu qara koyma da. Ağız qəhvəyi olur. Tünd qəhvəyi. Almanın qulpu qapqara olmur ki həmişə. Bəzən qəhvəyi olur. En gözəli odur. Qaranı onu niye vurursunuz ki? Bunu da qəşəng göstərdirir. Qara da qəşəng göstərir. Qəhvəyi əsl alma rəngi göstərəcək. Niyə vurmadı? Eybi yox. Bıçaq hanı? Bıçaq bir anıya. Mən bir dənə kəsib verə bilərəm. Unicorna bir dənə. Götürəyəm onu, hə? Bir dənə kəsib verə bilərəm. Tez ver. Mən özüm çox iki qoymuşam unicorna. Sən məndə var kimi istəyirsə götürsün. Sağ ki, mənə lazımdır. Mənə yox. Mənə hə. Qırmızı ver də. Bunun qulpları ciddi. İndi bir tane qarı lazım. Bir tane qarımız çöker. Şurada. Qas diyor. Çoxdur qas. Çoxdur qarımız dökəcəm. İşte. Ne de bir tane sarı alma. Ben yaşlı olmaya gideceğim. Ben de ne kaşı olur almalar. Çok teşekkür ederim. Bir tane de stol hazırlayabilirsem. Boş üstü. Stol hazırla. Bunları stola koyacağım. Hmm. İnsan da eləyəcəm. İnsan pandan koyacağım. Atıracağım orada yemeği yiyeceğim. Şap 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 şap. El eləyəcəm. Tamam. Stol da eləyə bilərsən bir de. Mənə bir dənə köç. Güzel. Köç. Köç rahat diye. He, onu zədə verim. Onu, onu ver bir dəqiqə düzədim də mən. Götür. Bir dəqiqəmizi zətəbiliyəm. Şurada qastayım. Həmin rəsin qastım cəmi nə olacaq? Aynen onu karıştırım görüm ne olacak. Ne olacak bütün renkleri karışacak. Ben mumu ne yiyeyim? Yok da aşkım bütün renkleri karıştırma ne olar? Bütün açıları karıştırırsa mumu ne olmayacak ki? Hmm. Ne olsun ki? Ben de nukundurcu diyorum. Ben de özümü bir tane de nukundurcu diyorum. Bunu eləmə sən eləyirəm dürəyim. Yok hemen. Mən. At yiyeyim ya da at. Yaxşı ne istiyorsan eləyim. At her ne işte olur ya at olur. Ben cüquşa at yiyeyim de. Korumalar ana iradiye. Hocam. Baksana şirin. Ya bir dakika mızı götürebilirim. Nasıl bu da al. Al. Bir dakika. Ne çıktı ne? Yası aman var ya ne çıktı ne? Yası. Bu ne terdi? Geçer. Bakın da mı? Dostlarımıza da göstereyim. Sadece plastilimiz bu defaki tez kuruyan değil. Biraz beni incitti bu figurlar. Geçti. Çok iyi ki. Yok. Bundan önce onu aldım. Onu ver bana. Ha, ne oldu? Yaxşı ne oldu? Kara ne? Gel ya. İstemem onu. Bakın ne götürmüş anneye bir. Kara. Yo yo al ya ya biraz bacıyı götürsem olur. Yaxşı yaxşı ağlama. Yaxşı ağlama. Götür. Ya ya el deyim. Nuş el deyim. Sen gel buranın ayağına. Yaxşı da yaxşı. Bunu ne unicornu? Bunu da koyak buraya. Yaxşı da. Yaxşı da. Yaxşı da. Aldı sonra koydu. Bir tane koyma. Bir tane koyma. Yaxşı. Ya Nuno. Ya ya hiç sevmedi. Yaxşı. Nerede koyun? Ya ya hiç sevmedi şey nedir? İcazesiz ama. Yaxşı da yaxşı. Yeni çünkü düzeldi bir tane de mənim. Bir de mənim düzeldi. Mənim de koyun. Yaxşı. Çöçeliyim sen ben. Sen de benden alır. Sana gelin. Sana kurban ol. Yaxşı.
Kök əvvəlcə yumru eləyirik, bax ana da eləyir. Mən də eləmişdim. Nə gözəl, çox qəşəng. Uzun so biləmsən ucunu. Bax belə ana kimi eləmişsən. Ay, yapağı düzəldirsən ürəyim. Hə. Mən də birdən yaşıl verim, mən də düzəldim. Sən də üstümüz də düzəldir. Görək hansımızın yeyə daha şirin olacaq. Yeməli olacaq. Düzəldin baxım. Amma ağlamadı. Hər şey çox şirin oldu. Özü oxşayacaq yəqin. Yəqin sən oxşayacaq, yaxşı. Mən özü verə bilə. Kök hazırlayın sonra. Yaxşı da. Mən də uzun verə. Nə uzun verim? Dayan ürəyim. Ağlayacağım. Mən köküm hazırdır uşaqlar. Bax siz ağladınız, dalaşdınız, ana qutardı. Boş yerə ağlamazdı. Bir də kökün üzərinə nə edir? Mən də çəçim. Belə xətlər qoyulur, görmüsünüz? O çəçi mən demişdim, hə? Hə, sənə qurban, çıxal qızım mənim. Bu kökü qoyaq qurusun, hə? Bu da nınımın yer köküsüdür. Görün nə gözəldir, əsr yeməlidir. Bəh, bəh, bəh. Datdı, datdı, xırçıltılır. Mən də bir də... Başqa nə düzəldək? Mənə panda. Panda? Panda var da, panda ikimizindir. Fərqi nədir ki, düzəltdik. Başqa figur deyil. Mən bir dənə dedim, nə istəyirəm, yenə vurdu. Sən ürəyim. Başqa plastin alarıq tez bərkən. Bax, hələ bərkəməyib, xadenikədə qoydum. Onunla alınmaz. Bütün bir şeylər fikirləşi. Deyir, ürəyim. Mən gedirəm, alarıq. Dələziyibə. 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 Başqa nə düzəldim? Bəlkə siz hazırlayasınız, ana gedib evlərin işini görsün, ola işlərimiz qalıb. Hə! Siz oynayın. Onu mən də köşüb eləyim getdim. Yaxşı, baxım gedin. Mən də. Mən şamanın bir şey puan aldım. Mən də sürpriz. Bax, Mina. Sürpriz deyirsə. Gözüyüm. Başqa nə meyvə düzəldi? Deyim nə, alma düzəltmişik, armud. Tamam, armud. Hər zaman bir meyvə deyək. Bu da mənim ama. Bir dənə batımcan düzəldək. Mən öfşəyə rəngimiz var, ona görə deyirəm. Öfşəyimiz qalıb. Narıncı da olur. Narıncı badımcan olur, aşqım. Biber yox, badımcan səhv saldım. Hə? Tortumu sazıq. Ay, nə gözə. Topumu sazıq. İndi. Uçdu. Deyi çəkim. Nə gözəl, ya hər kökünə baxın dostlar. Çox da şirin oldu. Uncu zamanla qışı oldu. Hə. Bu onun anası. Hə, məncə də Nuru düzdür ki, o anası. O da balası. Ana bala da oldu. Hə, çox qəşəng. İndi batıncan düzəldi, yenə ana bala eləyək. Mən elə bildim ki, bunu deyir, sonra deyəm, mən ərsin çöyədim. Biber deyirsən, hə, ata? Mən də bir də düzdür, deyəm. Batıncamı da düzəldim mən? Də. Elə bilirəm ki, bunu deyirsən, balkova. Ama ben de deyirəm ki, elə bilirəm ki, balkova. Yox, sənə qurban. Mən elə bilmirəm ki. Bu da balkova. Onun öncü də olur alma orada. Sən başqasını düzəltdə, ürəyim. Kök eləyə bilmirsən, başqa... Nə istəyirsən? Limon elə. Sarı limon, eşə, sulu-sulu. Limon asandı. Limona bir dənə... Limona bir dənə... Sapsarı yumurta kimi düzəl, oval formanı ana verər. Mənim sarım var. Mən özüm bir dəyə düzəl. Mən özümə heyvan düzəldəyəm. Nə istəyirsən düzəl? Bütün heyvan. Bir də ayaq çatayım, ayaq. Ayaq? Aha, badımcanımız hazır. De, bir dənə bir... Deyim nədir? Badımcanı da qoyaq bura. Dadı, dadı. O da ayaq. Hə, o. Biber əliyək, biber. Yaxşı. Bu nə bəcəm nə qış oldu? Çox qəşəng. Meyvələri qoyum. Bitirin axırda, hamısını çəkəcəm ki, nədir? Videomuzu hələ ki burada saxlayıram. Siz bitirin. Onu stol düzəltdə. Yaxşı. Əli, indi nələr hazırladıq? Unikornumuz qalsın, yenə aşı. Baxın dostlarım. Baxıram. Baxın. Bu onun əl işləridir. Hə, olma düzəldim özü üçün. Badımcan qulpu özündən böyükdür, amma çox şirin. Bacım da deyir ki, almadır. Axı, bənim şey bu alma olmur, ana. Bu almadır. Həyat evindədir. Həyat evində belə almamız var. Aha. Yəqin yetişməyən almadı. Hə, yetişməyən almadı. Pandamız. Birinci. Bu da itimizdir. Hana it budur? Hə. Çox şirindir. Bu it, başqa. Bu da mənim quru ilomdur. Baxın, baxın. Durmur ayağa. Hə, plastilimiz yaxşı çıxmadı bu dəfə. Mən baxın, mən meymunumdur. Qorilimizdir bu da. Meymun.
Patladım canımız. Ana bu düştü yere. Ve almalarımız. Almalarımız ve çöçümüz. Bugün bu kadar. Sağ ol. Sağ ol aşağı. Hanım sağ ol aşağı. Sağ ol. Helali. İçerimizde özür müsün aşkım? Valla sen söylesin. Üçüne ana, gör ne kadar şey okşadı. Okşa diye ayaklarını eliyle. Yes. Ahırda taparsın dostlar. Yaş, atı ne düzeldi? Bir şey düzeltti. Aynı geçen uğur böceği. Uğur böceğini okşamır, o milçeyi olur. Uğursuz böceği. Yok iyi, bir tane kanatlı böcekler var değil mi abi? Bu atane şimdi muhteşemdi sadece. Ben şimdi düştüm. Dinozavr dövründen gelip çıkmaya çalışıyor ama çıkamıyordu. Hayda! Atası niye çok oynamadın? Eller deyip gelsen. Gelirsin. Gelip sana düzelttiğin şeylere kıymet verir. Ne yapayım? Ya! Evet! Evet! Bayağı da oynuyordu öreğim. Görün bir saatte belki oynuyor sizden.